İsti təndir çörəyi məncə hər kəsin könlü çəkən bir nemətdir. Bu çörəyin iyi gələndə tox da olsa yemək istəyirsən. Respublikanın bölgələrində yol boyu ağbirçək analarımızın, nənələrimizin dəyirmanlarda üdülmüş, ondan bişirdikləri çörəyin həqiqətən xüsusi bir dadı olur. Ancaq təəssüflər olsun ki, bəzi yerlərdə dəyirmanlarda un ələnmir, nə də təndirlərdə çörək yapılmır. Elə götürək Salyanı, buradakı kənd sakinləri illər ötdükcə bu adət ənənənin yavaş-yavaş unudulduğundan giləylənirlər. Təndir çörəyi üçün növbəyə duranların sırasında isə kənddə yaşayan da, yaşamayan da var. Elə nəqliyyat vasitəsilə yoldan ötənlər də az deyil. Xeyli vaxt itirsələr də təndir çörəyini alıb yollarına davam edirlər. Yol kənarında qurulmuş təndirxanaların qarşısında hər gün bu mənzərəni seyr etmək mümkündür. Vaxtı ilə 3-4 kəndin istifadə etdiyi bir dəyirman olardı. Kənd sakinləri o dəyirmanlarda dən üyüdər, bir illik azuqəsini yığardılar. İllər ötdükcə bu adətənənə yavaş-yavaş unudulur. İşlək dəyirmanlar dayanır, təndirlərdə çörək bişirənlərində sayı azalır. Deyilənlərə görə kolxozların balansında olan bu dəyirmanlar ötən əsrin 90-cı ilin ortalarına qədər fəaliyyət göstərib və sonradan pay bölgüsü zamanı elə sakinlərin özlərinə verilib. Bunların bəzisi sökülərək yerlərində yeni obyektlər tikilib, bəzisi isə qapaları qıfıllı halda olduğu kimi qalıb. Vaxtı ilə Salyanda ondan çox belə dəyirman olub. Bu dəyirmanlarda oturuya tutmaq üçün, növbə tutmaq üçün haradasa bir 10 gün qabaqdan gəlib yazılırdım ki, o qədər insanlar burada taxıl çəkdirirdilər, dərman çəkdirirdilər. Bugünkü gündə elə bir şey, tamam başqa bir dünyada yaşıyorum. Əslində isə təndirdən təzə çıxmış çörək qədər ətirli və dadı olan başqa bir nemət təsəvvür etmək mümkün deyil. Zavod, soba çörəklərindən fərqli olaraq təndirdə bişirilən çörəyin yerini heç biri vermir. Hətta insan orqanizm üçün faydalı olduğu da deyilir. İllərin sınağından çıxmış ruzi bərəkət ocaqlarının həyətlərdə sönməməsi diləyi ilə Sərxan Kamallı, Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər, Salyan.